Ötən sutka ərzində Rusiya hava hücumundan müdafiə sistemləri Ukraynaya məxsus bir MiG-29 qırıcısını 8 pilotsuz uçuş aparatını vurub. Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Igor Konashenkov keçirdiyi briefingdə Ukrayna tərəfinin məhv edilən digər hərbi texnika sayını da açıqlayıb. Donetsk Narodnoy Respubliki i Barvinkova Kharkovskaya oblasti unichtozhena. Rusiyanın hava hücumundan müdafiə sistemləri Odessa vilayətinin Belyar yaşayış məntəqəsi ərazisi üzərində Ukrayna hərbi hava qüvvələrinə məxsus bir ədəd MiG-29 təyyarəsini vurub. Bundan başqa Kharkov vilayətinin Liptsi, Balakleya, Malye Prohody, Glubokoye, Glinskoye yaşayış məntəqələrinin ərazilərində Ukraynanın 8 pilotsuz uçuş aparatı məhv edilib. Həmçinin Svatova vilayətində 1.U ballistik raketi vurulub. İndiyədək Ukrayna Silahlı Qüvvələrinin 180 təyyarə, 127 helikopter, 1027 pilotsuz uçuş aparatı, 324 zenit raket kompleksi, 3281 tank və zirehli döyüş maşını, 438 reaktiv yaylım atəşi sistemi, 1693 səhra artilleriyası və mina atanı məhv edilib.